Ümumilikdə müşahidəçinin seçki günü məntəqədə fəaliyyət göstərməsinə bağlı fəaliyyət hüquqları var. Mən sizə bir şey qeyd edeyim ki, yəqin hər kəs qeydiyyatdan keçir. Müşahidəçi vəsiqə alan gündən seçkilərin rəsmi nəticələri elan olunan qədər hüququ var. Yəni, bugün biz vəsiqə almışıqsa, istədiyimiz məntəqəyə, mərkəz seçki komissiyasından almışıqsa, 5 qaza ərazisində bütün məntəqəyə dairə seçki komissiyasından almışıqsa, yalnız o dairə ərazisində istədiyimiz məntəqəyə girib müəyyən prosedurların müşahidəsini apara bilmərik, bilərik. Gəldik seçki gününə. Seçki günü bizə nə lazımdır? Müşahidəçiyə seçki günü bir gün öncədən özü üçün rahat paltar, idman üslubu olsa daha yaxşı olar. Çünki siz 14-15 saat, bəlkə 16 saat ərzində orada fəaliyyət göstərməyə olacaqsınız. Rahat olmalıdır. Özünüzlə şəxsiyyət vəsiqənizi və müşahidə vəsiqənizi cibinizə əvvəlcədən yerləşdirir ki, səhər unutmayasınız. Çünki onların hər biri, hər hansı biri olmadıqda siz məntəqəyə buraxmamaq hüquqları var. Elektrik qidalandırıcınızı götürürsünüz, yəni adaptırı. Power bankınız varsa da onu götürün, rahat olasınız. Özünüzlə su və yemək üçün kiçik priborotlar, yəni gün ərzində siz məntəqəni tərk eləməməlisiniz. Yəni, arzu olunur ki, çıxmayasınız. Məntəqədən çıxsaz, çünki seçki prosesi fasiləsiz gedir və davamlı olaraq bu seçki baş verir. Bunları axşamdan hazırlayırıq. Səhər saat 7:00-dan məntəqə açılır və biz səhər 7:00-dan məntəqənin qarşısında olmalıyıq ki, 7-dən 8-ə qədər səs vermə başlayana qədər baş verə biləcək prosedurların müşahidəsini aparaq. 7:00-da bizim məntəqəyə daxil olmaq hüququmuz var. Həmin dediyim sənədlərlə daxil oluruq. Komissiya bildirir, komissiyanın katibi bizi qeydiyyata alır. Bəzən bildirirlər ki, müşahidəçinin 7-də daxil olmaq ixtiyarı yoxdur, 8-də səs verən başlaya girə bilər. Bu qətiyyən belə deyil, qanunvericidə saat 7:00-da bütün bizim müşahidəçinin, o cümlədən də namizədin nümayəndəsi, digər sələt nümayəndənin daxil olmağa ixtiyarı var. 7-də daxil oluruq və yaxınlaşırıq, qeydiyyatdan keçirik, baxırıq deməli, məntəqəyə. Bizim üçün yerlər müəyyənləşdiriblər, təbii ki, müşahidəçilərin oturacaq yerlər. Müşahidəçilərin oturacaq yeri harada olmalıdır? Bax, bu çox ciddi məsələdir. Bəzən müşahidəçiləri çox uzaq məsafədə oturtmağa məcbur edirlər ki, siz gün ərzində o uzaqda olan prosedurları, buletin verilməsidir, buletin atılmasıdır və digər həyata keçirməli olan proseslərin müşahidəsini yaxşı apara bilməyəsiniz. Ona görə də siz tələb edə bilərsiniz ki, qanunda da göstərilib ki, gözlə görünə bilən məsafə. Bax, bu cürə ölçülüb. Mənim gözüm daha yaxşı görür, mən uzaqdan oturub baxa bilərəm. Başqasının gözü zəifdir və onun üçün şərait yaradılmalıdır ki, o proseduru rahat şəkildə müşahidəsini aparsın. Yəni, sizi uzaq məsafədə yerləşdirə bilməz, siz onu tələb edəməz. Və prosedur başlayır. Məntəqə sədri, deməli, məntəqədə qeydiyyatda olan seçicilərin sayını elan eləyir, eləməlidir ucadan. Bir məntəqədə minimum 50 seçici, maksimum 1500 seçici ola bilər. Bundan əksik, bundan artıq ola bilməz. Ondan sonra aldığı buletinlərin sayını elan edir, nə qədər buletin alıbdır. Siz onların hamısının qeydiyyatını aparırsınız. Sonra qeydiyyatdan çıxma vəsiqəsinin nə qədər adamından alıb, onların sayını elan edirsiniz, qeyd edirsiniz. Sonra, deməli, kənarda səs vermək üçün müraciət edənlərin sayını elan edir, qeyd eləməlisiniz. Yəni, seçkidə belə bir qayda var ki, kimsə xəstədir, məhdudiyyətli şəxsdir, qalxıb gələ bilmir seçki günü məntəqəyə, o əvvəlcədən hüququ var ki, müraciət eləsin məntəqəyə ki, məni evdə səs verməyə hüququmu həyata keçməsinə kömək edir. Və onların sayını elan edir. Bu müraciət də yazılı və şifahi ola bilər. Orada qeyd edir ki, onun sayını elan edir. Çünki onu ona görə qeyd edir ki, gün ərzində də bizə məntəqəyə müraciət ola bilər ki, kimsə qəfildən ciddi xəstəri keçirib, fikirləşir ki, gələcək, amma gələ bilmir. Müraciət edir ki, mən mütləq səs vermək istəyirəm. Ona görə gəlin mənim evdə səs verməyi təmin edir. Onu bir əvvəlcədən qeyd edir ki, sonra gün ərzində də bir neçə şəxsin müraciəti olsa, biz özümüzdə o rəqəmləri uyğunlaşdıra bilər ki, nə qədər artım baş verir. Bu rəqəmləri elan eləyir və ondan sonra, deməli, qutuları möhürlüyür. Qutular iki istiqamətdə olur. Bir daşınar seçki qutusu, bu kiçik ölçülü olur. Qeyd elədiyimiz kimi, hansı ki, məntəqədən kənarda evlərdə səs vermək üçün nəzər tutulan şəxslərlə bağlıdır. O qutu, deməli, möhürlənir, möhürün üzərində nömrə var, yaxşı o nömrəni ya yazasız, ya da şəkilini çəkəsiz.
Digər daşınmaz seçki qutuları, böyük qutular bir neçə ola bilər. Yəni seçkilərin sayına uyğun olaraq 2 və ya 3 ola bilər. Onlar da eyni qaydada hamısı möhürlənir, açıq saxlanıla bilməz. 3 qutu olsa da, 1 qutu olsa da onlar möhürlənir. Hamısı bir yerdə, bir vəziyyətdə, məntəqədə hamının görə biləcəyi yerdə saxlanılır. Aparıb başqa yerdə olmaz saxlanılır. Möhürlənir, möhürləri götürürük hamısını və artıq 7-yə, 8-ə 10 dəqiqə qalmış məntəqə sədri elan edir ki, seçkiyə başlamaq olar, səs verməyə başlamaq olar. 8:00-dan etibarən seçicilərin məntəqəyə daxil olmasına şərait yaradılır. Bizim həm də qeyd elədiyim kimi, o sənədlərlə tanış olmaq hüququmuz var. Hansı ki, buletenlərə baxa bilərik, sonra deməli, barmağa vurulan display var. Hansı ki, seçkiyə buleten veriləndə o display var. Bax, o spileyi doğruluğunu, dürüstlüyünü yoxlaya bilərik. Ultrabənəvşəyə aparatın işləməyini yoxlaya bilərik ki, doğrudan da işləyirmi? Yəni, biz onu ona görə yoxlamalıyıq ki, bəzən əvvəlki dövrlərdə, seçkilərdə, deməli, komissiya üzvləri, karuselin iştirakçıları üçün bir doğru spileyi, yəni qanunlu uyğun olaraq rəng bıraxan, bir də sadəcə maye və yaxud da spirt doldurulmuş bir qoyurlar, gələn seçici, uzadır. Biz də uzaqdan baxırıq ki, kənardan onun barmağını deməli işarələyir. Amma biz onu müəyyənləşdirə bilmərik ki, kənardan o doğru qaydalara uyğundur, yoxsa su doldurulmuşdur. Və ona buletin verir. Buna görə də biz o spileyi baxmalıyıq. Digər 9 barmağımızın birində yoxlaya bilərik üzərində. Həm də aparatı da yoxlaya bilərik ki, görək doğrudan da çalışırmı düzgün. Və spileyi yalnız bir barmağa vurur. Sol əlin baş barmağına. Qalan heç bir barmağa vurula bilməz. Mən ötən bələdiyyə seçkilərində gördüm ki, bir neçə videolarda komissiya üzvləri oxumurlar, bilmirlər yüklərini götürüb barmağa mürəkkəbi vururlar. Ona görə də mütləq bu qaydalara həmişə yadda saxlamaq lazım. 8:00-da seçicilər başlayır məntəqəyə daxil olmağa və bir nəfər komissiya üzvü dayanır məntəqənin girişində və seçici siyahları məntəqənin girişində vurulur. Digər buletenin bir nüsxəsi, nümunələr, biz ona da nəzarət eləməyik ki, gələndə doğrudan da bu sənədlərin nümunələri varmı? Yəni, seçici birbaşa gələn kimi buleteni bir ilk orada görmüş kimi olmasın. Maariflənsin, seçici siyasına baxsın, adını orada tapsın. Əgər adını tapırsa, artıq o gəlib müraciət edir ki, mən də buranın seçiciyəm. Tutaq ki, valideynlərim burada səs verir, qonşularımız burada səs verir. Təbii ki, mən də burada qeydiyyatdayım. Və yaxud da ünvanımı görmüşəm ki, bura qeydiyyatdadır, amma mənim adım yoxdur seçici siyasında. Bu zaman nəyə baş verəcək, onu indi biz deyəcəyik. Deməli, onları görmək üçün söylədə seçici format görür onları, nümunə ilə tanış olur. Yaxınlaşır, komissiya üzvünün biri məntəqənin girişində çöldə yox, içərdə, giriş hissəsində, hansı ki, müşahidəçilər onu da görsün. Bunu qarşılayır, deməli, onun vəzqəsinə baxır, bura olduğunu bilinirsə, bunun barmağı yoxlanılır, həmin o ultrabənəvşəyə aparatlar ki, görək başqa yerdə səs verməsə həyata keçirilir, ya yox. Barmağı yoxlandıqdan sonra, əgər səs vermə olmayıbsa, bu buraxılır içəri. Gəlir yaxınlaşır komissiya üzvlərinə, vəsiqəsini təqdim edir, adını tapırlar o siyahıda, adının qarşısında imza atır, imza atır, ona buletin verilən zaman barmağı mürəkkəblənir. Bax, buna diqqət verir. Bəzən məntəqə üzvləri həmin o mürəkkəbi yoxlayan komissiya üzvünə verir mürəkkəbi, deyir elə yoxla, orada da vur, burax içəri. Bu qanunsuzdur. Çünki həmin seçim bəlkə hər hansı bir səbəbdən səs verə bilməyəcək, səs verməyəcək. Biz onun hüququnu elə oradaca məhdudlaşdırmış oluruq. Bunlar öz işlərini rahat eləmək üçün və bəyət də çoxsa bilmirlər heç onu elə bilirlər ki, elə orada qeyd elədiyim kimi oxumurlar, nə qədər təlim keçirlər, öyrənmirlər. Orada mürəkkəb olmaz. Seçiciyə yalnız buletin verərkən barmağı mürəkkəblə işarələməlidir və seçici barmağın mürəkkəblə işarələnməsindən imtina etdiyi halda ona buletin vermək olmaz. Əgər imtina edirsə ki, mən istəmirəm barmağınızı işarə edəsiniz, o biletin qətiyyən vermək olmaz. Onun səs vermək hüququ məhdudlaşdırır, o tərk eləməlidir məhdudlaşdırır. Seçici gəldi, həmin qeyd elədiyim kimi, razıdır hər şey, adını tapdı oradan, götürdü buletini, barmağı işarələndi, gedir kabinəyə. Kabinələr səs verməyin gizliliyi qorunması üçün standartlara uyğun olmalıdır. Üstü örtüklü və heç kimi görə bilməyəcək şəkildə. O cümlədən səhər biz hansı ki 7-8-ə qədər müşahidə yoxlayacaq prosedurları. O cümlədən kabinəyə də baxa bilərik ki, içərdə hər hansı bir gizli kamera və yaxud da gizli doğru dürüst qorunurmu,
Bəzən pərdələri elə düzəldirlər ki, yarım qaydada bunlar olmaz, tam olmalıdır. İnsanın içəridə necə səs verməyi, kimə səs verməyi heç bir şəkildə çöldəki hiss etməməlidir. Gedib kabinəyə girir, səs verməsini həyata keçirir, səsini verir və yaxud da öz iradəsini necə istəyir, elə ifadə edir. Gəlir, qutuya buletini atır və ondan sonra məntəqəni gəldiyi kimi də tərk edir. Seçicinin məntəqədə qalmağa ixtiyarı yoxdur səs vermə başa çatandan sonra, yəni səs vermə prosedurunu həyata keçəndən sonra, o mütləq səs vermə məntəqəsini tərk eləməlidir. Digər bir hal, hansı ki qeyd elədim, gəlir vəsiqə, vəsiqət ilə gəlib, bilibdir ki, kimsə atası, qohumu deyəndə, qonşusu, bundan bir həyətdə yaşayan da burada səs verir bu məntəqədə. Amma bunun adı seçici siyahısında yoxdur. Gəlir vəsiqə əlində, bildirir, baxır ki, bunun adı seçici siyahısında yoxdur. Barmağını yoxlayır, buraxır, gəlir məntəqə komissiya üzvünə yaxınlaşır, bildirir ki, mən burada qeydiyyatdayam. Amma mənim adım seçici siyahısına düşmür. Yoxlayırlar, doğrudan da bu ünvan bura qeydiyyatdadır. Əlavə seçicilər siyahısı deyilən bir siyahı var. Qanuna uyğundur. Bunu tərtib edirlər. Kimlər ki, o siyahı uyğun gəlirlər, vəsiqələr təqdim edirlər. Onlar salırlar o siyahıya, yəni əsas siyahdan əlavə. O siyahıya uyğun yenə eyni qaydada buna imza çəkir, buletin verilir, barmağın mürəkkəblənir, gedir səs verməsidir. Yəni, kimsə adı orada yoxdursa, bu qanunsuz deyil gəlib orada əlavə seçici siyahısına salmağa. Qanunsuzluq odur ki, bu adam bu məntəqəyə aid deyil. Bəzən o deyir, el arasında karusel deyilən və yaxud da qeydiyyatda olmayan insanların orada səs verməsini təmin etmək. Bəzən karusel eləmirlər, bələdiyyə seçkilərində biz görmüşdük, təşviq edirdilər valideynləri və məktəbdə olan müəllimləri ki, hansı ki orada qeydiyyatda deyil, kütləvi şəkildə rayon qeydiyyatlarıdır, onları yönləndirirdilər ki, gəlib həmin bələdiyyə ərazisində səs versin. Halbuki onlar heç biri o bələdiyyə ərazisində qeydiyyatda deyil. Biri Sabirabadda yaşayır, biri Gəncədə yaşayır, biri Yevlaqda yaşayır, biri başqa yer qeydiyyatdadır və onlar gəlirlər həmin günü o bələdiyyə, adi olmadıq bələdiyyədə o kimsə əvəzinə səs verməsini həyata keçirirlər. Ona görə həmin məntəqəyə adi olduğunu biz bilməliyik. Burada bir dənə sual çıxır, yeni nəsil şəxsiyyət vəsiqələri. Bax, biz yeni nəsil şəxsiyyət vəsiqələrinin üzərində kimdə varsa baxa bilər, orada ünvan yoxdur. Qeydiyyat ünvanı yoxdur və biz bizi çaşdıra bilər. Bu zaman biz əgər şübhələnsək ki, doğrudan da bu gələn kütləvi şəkildə yeni nəsil şəxsiyyət vəsiqələrinə gələn insanlar biz bu məntəqəyə aid olduğunu bilmirik. Həmin komissiya, Mərkəzi Seçki Komissiyası hər məntəqəyə onları oxuya biləcək bir avadanlıq təqdim edib. Onu oraya yaxınlaşan kimi, elektron daşıyıcının, onların deməli, hansı məntəqə, hansı ünvanda qeydiyyatda olduğu ünvanları göstərir. Ona görə o yoxlama anında biz də yaxınlaşıb onları o məntəqəyə aid olduğunu seçicini müəyyənləşdirməliyik və onun müşahidəsini aparmalıyıq. Bir şey qeyd edeyim ki, bəzən müşahidəçiyə bildirirlər ki, siz ancaq əyləşməlisiniz sizin üçün müəyyən olmuş yerdə, oran qalxa bilməzsiniz və qalxıb hər hansı bir başqa proseduru müşahidə edə bilməzsiniz. Qətiyyən qadağandır, müşahidəsinin elə bir hüququ məhdudlaşdırıla bilməz. Müşahidəsi gün ərzində məntəqənin istənilən nöqtəsində ola bilər. Təbii ki, səs vermə proseduruna mane olmamaq şərtilə. Yəni, bu həmin o neçə saat ərzində səs vermə keçirirsə, bütün günü durub gedir orada o buletinlərə, burada bu indi biz özümüz müəyyən edə bilirik də, lazım olanda, problem olanda onu necə qalxıb ora baxırıq. Bir də var ki, ehtiyac oldu, olmadı, gəlirik oradan ona buletin verməyə girib, kabinəyə giririk, ora girib, bura girib, prosedur qaydalarına mane olur. Bu da yol verilməzdir. Tövsiyə olunur ki, müşahidəçi otursun, müşahidəsini aparsın, qeydlərini eləsin. Adından gördüyün kimi bizim adımız müşahidəçidir. Biz yalnız müşahidə aparmalıyıq. Biz orada ajiyataj yaratmaq, onlarla konfrontasiya, yəni dava-dalaşa girmək, onlara prosedura mani ola bilmərik. Bu bizim üçün həm də qadağadır. Bizi həmin nəyisə mani olsaq, bizi kənarlaşdırmaq hüquqları var. Əgər ciddi orada proses baş verirsə, məhkəmənin qərarına yalnız bizim müşahidəçi statusumuz ləğv edə bilər. Yəni, o özü ləğv edə bilməz, yalnız məhkəməyə müraciət edib həmin günü bizim həm məntəqə, həm də digər yerdə müşahidəçi kimi statusun ləğv oluna bilər, yəni vəsiqəmiz. Ona görə biz lazım olan anda, hansı ki şübhələrdir ki, burada orada qeydiyyatda olmayan seçicilər gətirilir, topo biletən atılır və yaxud da hansısa bir qanun pozusu baş verir, biz bu zaman yaxınlaşırıq həmin komissiya üzvünə iradımızı bildirir və müşahidəsinin bu hüququ var, onu unutmayın, bizim istənilən
komissiya üzvünə istənilən iraq və təklif vermək hüququmuz var. Həm təklif verə bilərik, həm də iradımızı bildirə bilərik. Görürük, hər hansı pozuntu var, qanuna uyğun getmir. Biz yaxınlaşırıq, onun qanuna uyğun olmadığını, hansı ki indi öyrənirik və əlimizdə olan vəsaitlərdə oxuyuruq, məcəlləyə uyğun olaraq, ona bildiririk ki, bu qanunsuzdur, gizlilik pozulur və yaxud da burada qeydiyyatda olmayan şəxslər bura gəlir və yaxud da karsel əməliyyatına iştirak edən, burada qeydiyyatda olmayan məntəqədə qeydiyyatda olmayan seçkilər bura gəlir, bunu aradan qaldırsın və qarşısı alsın, imkan yaratmasın ki, onlar səs versin. Əgər komissiya üzvü buna heç bir reaksiya vermirsə və heç bir hərəkət eləmirsə, biz onları atlaşdıra bilərik Mərkəzi Seçki Komissiyasının, deməli, burada qeyd olunubdur, qaynar xəttinə məlumat verə bilərik ki, biz bu pozuntular var, məntəqə sədri rəhbərliyi heç bir addım atmır. Gələcəkdə səhərsi günü, yəni biz 3 gün ərzində şikayət etmək hüququmuz var, o pozuntulardan şikayət eləməliyik yuxarı instansiya. Yəni məntəqədə baş veribsə Dairə Seçki Komissiyasına, sonra da onun hərəkət və hərəkətsizliyi. Bir şey unutmayın ki, təkcə hərəkət pozuntu deyil, həm də hərəkətsizliyi pozuntudur. Yəni, biri var topa buletini atır, qanun pozulur, bu hərəkətdir. Bir də var ki, tutaq ki, səs verməyin gizliliyi pozulur, məntəqə sədri heç bir reaksiya vermir ona, hərəkət eləmir. Və yaxud da qrup halına adam gəlir, siz bildirirsiniz ki, burada qeydiyyatda olmayan adamlardır. Görürsünüz vəzifəsini başqa ünvanda, başqa rayonda qeydiyyatdadır, amma o vecinə almır bunu. Bu, hərəkətsiz kimi, hərəkətsizlik kimi tövsiyə olunur və onunla bağlı da şikayət verilə bilər. Deməli, seçici gəlir, vəsiqəni qeyd elədi ki, gəlir vəsiqəni təqdim edir, əgər yeni nəsil şəxsiyyət vəsiqəsi də oxuyur və biz də onun müşahidəsində tanış olmaq hüququmuz var. Gün ərzində müşahidə prosesini aparırıq. Hər 2 saatdan bir məntəqə sədri seçicilərin sayını elan eləməlidir, ucuza səslə. Yəni, saat 8-də başlayırsa səs verilmə, saat 10:00-da artıq nə qədər seçici səs veribsə, onların sayı elan olunmalıdır. Siz özünüzdə qeyd edirsiniz, deməli 8-dən 10-a qədər. Tutaq ki, baxırsınız ki, 17 seçici gəldi. Səhər vaxtı nə qədər adam gələ bilər? Təxminən 20-30 maksimum gələ bilər. Və bir də görürsünüz ki, məntəqə sədri 115 rəqəmi elan edir. Ona görə də siz onları qeyd edirsiniz və ona bildirirsiniz ki, mən burada gələnləri saymışam, bu 115 rəqəm siz haradan alırsınız. O artıq onun üçün məlum olur ki, siz burada hər şeyi diqqətən izləyirsiniz və burada ciddi pozuntular bu eləyə bilməyəcəkdir. Siz hər şeyi qanuna uyğun olaraq nəzarətdə saxlayırsınız. Ona görə də ona bildirirsiniz və onunla bağlı yenə də Mərkəzi Seçki Komissiyasının qaynar xəttinə məlumat verirsiniz ki, mən burada saymışam bu qədər, məntəqə sədri elan edir bu qədər. Zəhmət olmasa bu qanunsuzluğu, bu uyğunsuzluğu aradan qaldırmaq üçün tədbirlər görəsiniz. Gün ərzində seçki proseduru belə həyata keçirir 2 saatdan biz. Bizi diqqətimiz əsas hansı məsələlərdə olmalıdır? Daha çox pozuntular nə olur? Qeyd elədiyim kimi, deməli, o hansı ki qeydiyyatda olmayan şəxslər və yaxud da həmin məntəqədə qeydiyyatdadır. Qrup halında gətirirlər. Buna karsel deyirlər, karsel əməliyyatı. 10-15 şəkildə insanları qeydiyyatda olan və yaxud da bir dəfə ora qeydiyyatdadır, bir dəfə səs verir, aparırlar digər məntəqədə onların səs verilməsinə şərait yaradırlar. Deməli, bu insanlar adətən məktəbin texniki əməkdaşları və yaxud da müəllim heyətindən ibarət olur və yaxud da mənzil kommunal təsərrüfatın əməkdaşları, digər bu təsərrüfat, bağbansılıqla məşğul olan əməkdaşlar, yəni kiçik imtiyazlı şəxsləri bu prosedura daha rahat olaraq cəlb edə bilirlər, az maaşlı olan insanları. Bunlar gəlirlər, gün ərzində gəlirlər, daxil olurlar məntəqəyə. Biz müşahidə edirik, baxıq görürük ki, birdən 7-8 nəfər, 10 nəfər, 15 nəfər qrup halına girirlər məntəqəyə. Amma biz ayaq sahib olmalıyıq, deməli, burada nəysə qanunsuzluq ola bilər. Bu, həmişə belə olmaya da bilər. Tutaq ki, biz bir-birinə da yaşayırıq, dostlar, qovunlar yığışırıq ki, gedək öz namizədimizə səs verək. Normal budur, yəni 15 nəfər gəldik, həmin məntəqənin seçiciləri girdik məntəqəyə səs veririk. Burada qanun pozuntusu yoxdur. Amma biz nəzarətdə saxlamayıq, biz haradan bilməliyik ki, bu həmin gələn adamları necə ayırd eləməliyik? Biz həmin dairə ərazisində müşahidə aparan qruplar, deməli, əvvəlcədən bir özümüz üçün qrup yaradırıq, hansısa bir WhatsApp-da və yaxud da hansısa bir digər sosial şəbəkə üzərində. Birinci məntəqədə oturan şəxs onların şəkilini çəkir və yaxud da videosunu atır o qrupa. Biz də o əyləşmişik başqa məntəqələrdə, orada müşahidə aparırıq. Bizim digər dostlarımız, həmkarlarımız baxır
Orada yazırıq ki, bu adamlar, biz şübhələnirik ki, bunlar karusel iştirakçılardır. Amma sübut əlimizdə əsas yoxdur. Tutaq ki, burada qeydiyyatdadır. Əgər qeydiyyatda deyilsə, təbii ki, biz həmən onlara müdaxilə edə bilərik. Yaxınlaşa bilərik ki, siz burada qeydiyyatda olmanız zamanı bizdə şübhə var. Baxırıq ki, doğrudan da bunlar başqa rayonda, ölkənin başqa rayonda qeydiyyatdadır və yaxud da başqa məntəqədə qeydiyyatda olan şəxslərdir. Amma onlar gəliblər burada səs verməyə. Onların artıq burada səs verməyə ixtiyarı yoxdur. Məntəqə sədrinə bu iradımızı bildiririk. Bununla bağlı foto, video çəkirik, axtarışdırırıq və onların məntəqədən çıxarılması üçün onlara müraciət edirik. Əgər çıxardılmırsa, yox, orada onlar səs verməsi həyata keçirilsə, biz qaynaq xəttə müraciət edirik. Yenə dediyim kimi, foto, videosunu çəkirik və axtarışdırırıq. Yox, əgər orada məntəqədə qeydiyyatdadırsa, onlar səs verirlər, biz növbət mərhələdə məlumat veririk onlara və yaxud da həm də görmüşük onları ki, bunlar burada qeydiyyatda olmayan adamlardır, bunları çıxardıblar. Biz məlumat veririk digər dostlarımıza ki, bu elə qrup halında adamlar gəlmişdi, biz onları çıxartdırdıq məntəqədən, siz də ayaq sağlıq olun ki, digər məntəqəyə gəlməsin. Çünki bu prosedurda bir nömrəli işləyə biləcək şəxs müşahidəçidir. Başqa heç kim ona reaksiya verməyəcək və sizdən başqa da çox güman ki, orada oturan 25 nəfər, 15 nəfər, neçə nəfər olacaqsa müşahidəçilər. Onların heç biri o prosedurların onların kimi olması, qanun pozuntuları onlar üçün maraqsız olacaq. Siz görəcəksiniz, 20 nəfər əyləşmişsiniz orada, bir dənə siz və yaxud da ola bilsin ki, bir dənə yenə müstəqil namizəd oldu. Onun nümayəndəsi bu pozuntularla bağlı reaksiya verir, iradını bildirir, akt yazır, foto, video çəkir. Digərlərinin heç belə, heç bir pozuntu, belə deyək, heç umurunda belə deyil. Ona görə də siz yalnız orada o prosedurları müəyyən eləməlisiniz ki, bu insanlar artıq burada biz çıxartdırdıq bunu, şəkilini, videosunu göndərdik dostlarımıza. Onlar da baxırlar ki, aha, bayaq bizim həmkarımız göndərdiyi video, o da olan şəxslər, fotoda olan şəxslər indi bu məntəqəyə daxil oldular. Artıq biz məlumatımız var ki, bunlar deməli, buranın ümumiyyətlə sakini deyil, ümumiyyətlə burada qeydiyyatlı adamlar deyil. Onlar daxil olan kimi biz onların foto videosunu çəkirik, yenə məntəqə sədrinə yaxınlaşırıq, bildiririk ki, bu insanlar dəqiq bilir, yaxı. Burada qeydiyyatda deyil, rəhmət olmasa yoxlayın. Əgər imtina edirlərsə, onların orada şərait yaradırsa, yenə biz ondan bağlı şikayətimizi göndəririk MSK-ya anında 115 qaynaq xəttinə. Yenə də akt yazırıq ki, burada qeydiyyatda olmayan şəxslərin səs verməsinə şərait yaradılır. Digər bir hal qutuya toqo biletinin atılmasıdır. Bu hal nə vaxt baş verir? Deməli, adətən müşahidəçiləri, hansı ki, artıq sizi orada bilirlər, hər məntəqədə 1-2 nəfər belə müşahidəçi olur ki, aktiva belə qanuna uyğun olaraq öz uyğunu yaxşı bilir və müşahidəsini aparır. Bu 20 nəfərin, 19 nəfərin, 15 nəfərin içində o artıq seçilir. Bilirlər ki, tutaq ki, Nizad bəy burada çox diqqətli müşahidə aparır, yalnız onu maraqlandırıb bozuldu. Ona görə də biz nə eləməliyik? Nizad bəyin diqqətini yayındırmalıyıq, başını qatmalıyıq ki, hər hansı bir 3-5 saniyə ərzində qutuya kimsə topu biletin atsın. Və kimsə yaxınlaşır Nizad bəyə, deyir ki, siz savadlı olansınız, mən də istəyirəm, övladım oxuyubdur, xaricdə necə təhsil ala bilərik, Azərbaycançılıqdan girir, müsəlmançılıqdan çıxır, oradan girir, buradan. Nəsə, hansısa bir yolla, vasitə ilə 3-5 saniyə ona bəs edir ki, o Nizad bəyə diqqəti yayınsın və həmin hazır biletin ki, hansı ki, hansısa və yaxud seçiciyə verilib əvvəlcədən müəyyənləşsin və yaxud da komissiya üzvünün özü tez oradan buleteni atsın deməli, o qutuya. Bir məsələ var ki, deməli, qutu ilə bağlı belə bir məsələ var, ciddi məsələdir. Qutuların ağzının ölçüsü qanunvericiliyə konkret olaraq göstərir. Qutunun o yarıq hissəsi bir buletenin keçə biləcəyi ölçüdə olmalı. Yəni, 2-3 buletin oradan keçməyə qanunsuz. Onun ağzını biz əvvəlcədən səhər ki, o qutular böyüklənəcəkdir. Biz onun ağzı böyük, görsək ki, bir buletin keçməkdən daha böyükdürsə, biz ondan iradımızı bildirdik, onun fotosunu çəkirik və bildirik ki, bu artıq qutu, etibarsızdır. Elə bir ki, qutu deşikdir daha, yarıqdır. Nə fərqi var, yarığı böyükdür və yaxud da böyüründən yarıqdır. Bunu əgər buletin ora birdən artıq keçirsə, bu standartlara uyğun deyil. Ona görə də bunlar bələdiyyə və parlament seçkilərində bildirirlər ki, bələdiyyə seçkilərində namizəd çox olur, qutu buletin böyük olduğuna görə bu, biz onu bilirəm ki, amma bələdiyyə seçkilərində deməli onun üzündə seçki günü olanlar bilir, üzərinə belə qara keçirmə qoyub, keçirdilər, bağlanırlar təbii ki, o da
Möhür zat da onun üzərindən olmalı ki, onu elə hər dəfə kimsə açıb çıxardan genişləndirə bilməsin. O böyük hissənin üzərindən bir qara keçirmə olur ki, onun yarığı biraz daraltsın ki, artıq parlament seçkilərində bir bulletindir, az namizəd olur, 10, 11, 9, axıra nə qalacaqsa o. O qədər kiçik bulletin olur və bir bulletini keçə biləcəyi ölçüdə olmalıdır. Hansı ki, biz o topu bulletini, hansı ki, bizim başımız qaçışsa belə, o oradan belə dürtüb ora soxa bilməsin qutuya. Biz ayaq sayaq oluruq ki, həmin məntəqə sədri və yaxud da orada kimsə digər namizədin nümayəndələri, vəkili, səlahiyyətli nümayəndəsi, biz hər kəsə prosedur hələ başlayıb onu tanımayana kimi, ümumiyyətlə, yaxşı olar ki, çox az adamla orada ünsiyyətdə quraq, o adamla ünsiyyətdə qura bilərik ki, o adamla təmas qura bilərik ki, ümumiyyətlə, birgə işləmək yaxşıdır orada o müşahidəçilərlə və yaxud da digər namizədin nümayəndələrlə. Amma biz müşahidə aparmalıyıq ki, onlar da bizi kimi o pozuntuya reaksiya verir, yoxsa o heç belə pozuntu qeydə almaq, ümumiyyətlə pozuntuya heç bir reaksiya yoxdur. Heç bir reaksiya olmayan adamla biz əməkdaşlıq eləməli deyilik. Çünki o artıq ora pozuntu ilə bağlı nəyisə qeydə aparmağa, müşahidə eləməyə gəlmir. O ya gəlib sizin başınızı qatmağa və yaxud da gününü orada keçirməyə, nəysə orada yer zanit eləməyə, belə hallarda olur ki, məntəqəyə doldururlar müşahidəçilər ki, orada yer zanit eləsin, 5-10 nəfər siz gələndə rahat ola bilməyəsiniz. Və yaxud da beynəlxalq müşahidəçilər gələndə görsün ki, bizdə də yaxşı seçkilərdir, aşikarlıq prinsipinə riayət olunur, müşahidəçilər içəridə doldurulubdur və desinlər ki, əvvəla gör seçin nə qədər belə insanlar müşahidə edir. Amma baxsaq, onların heç biri müşahidə aparmır, ya telefonla alır, ya da şəxsi problemlərini orada bütün gün ərzində müzakirə edir. Ona görə biz ancaq pozuntulara reaksiya verən insanlarla əməkdaşlıq eləsək, daha yaxşı olar. Tövsiyə olunur ki, onlar da maraqlıdır da bizi kimi pozuntuların qarşısını alsınlar. Deməli, gün ərzində aparırıq müşahidələrimizi, həmin pozuntularla bağlı akt və şikayətlərimizi göndəririk MSK-ya. Deməli, MSK-nın baxın, bax qaynaq xətti var. Burada qeyd olub 115 qaynaq xətti hər iki sənəddə. Və bu burada müşahidəsi üçün lazım olan hüquqla vəzifəsi və nəyi müşahidə etməlisiniz, onlar hamısı qeyd olunur. Yəni, sizin üçün o qədər sadələşdirilir ki, siz artıq biləcəksiniz ki, nəyi müşahidə etmək lazımdır. Və bir də burada qeyd olunubdur, kənar şəxslər. Məntəqədə kənar şəxslər kimlərdir? Belə bir anlayış var məcəllədə. Deməli, seçki komissiyasının üzvləri, namizəd, namizədin səlahiyyətli nümayəndəsi, vəkil edilmiş şəxsi, müşahidəçilər, jurnalistlərdən başqa bir də seçicilər. Hər kəs kənar şəxsdir. Bələdiyyə sədriyə, icra nümayəndəsiyə, polis rəisiyə, nə bilim, başqa şəxsə, mən girim görüm vəziyyət nətərdir, nağarsız burada, nətərsiz, qadağandır. Həmin şəxs yalnız seçici kimi daxil ola bilər məntəqəyə. Başqa statusu olan şəxsin məntəqəyə girməyə ixtiyarı yoxdur. Gəlirik bir polis məsələsinə. Polisin məntəqədə olması və ümumiyyətlə polisin seçki prosesində iştirakçılığı. Polis məntəqənin yalnız 100 metr radiusunda olmalıdır. 100 metr məsafədən yaxınlaşa bilməz. Məntəqənin içərisində qətiyyən ola bilməz, ərazisində olmaz. Yəni, 100 metr məsafədə. Polis məntəqəyə o halda daxil ola bilər ki, məntəqə sədrinin müraciəti əsasında, əsaslandırılmış müraciəti əsasında, o da protokollaşdırmalıdır, biz tələb eləməliyik. İndi qeyd edəcəm ki, ələgər polis dəvət olunursa, biz tələb eləyək ki, onu protokollaşdırın. Polis məntəqəyə daxil olursa, bizi provokasiyaya çəkiblərsə, polisi dəvət ediblər ki, bizi məntəqədən çıxartsınlar. Biz 115 qaynar xəttinə məlumat veririk. Məntəqə sədrini təhrik edirik ki, o protokollaşdırsın. Çünki protokollaşdırmalıdır. Polis niyə məntəqəyə dəvət olunur? 102-yə zəng vururuq polis qaynar xəttinə ki, həmin polis gəlib bura. O da rəsmiləşsin öz polislərində. Gələcəkdə biz bunu şikayət verəndə bizim namizəd və yaxud da bizim özümüz. Bu rəsmi sorğuları göndərib ala bilək, həm də onları da gələcəkdə sorğulanacaq da. Bax, siz məntəqəyə niyə gedibmişdiniz? O deyəcək ki, mənim heç bir xəbərim yox idi, məntəqə sədri hüququ da var, mənə cəlb dəvət elədi, mən də gəldim. Dedi ki, Nizad bəy orada pozur, buletini götürdü, qaçsı elədi, mən də onu götürdüm, çıxartdım məntəqədə. Artıq polis öz ona
məntəqə sədrinin qanunsuzluğunu etiraf eləmiş olur. Görürsünüz, bizim əlimizdə burada elədiyimiz bir şey əsas yaradır ki, onun qanunsuzluğunu məhkəmədə etiraf eləmiş olur və yaxud da hansısa bir dairədə araşdırma gedirsə orada. Artıq onu sorğuluyurlar ki, bax, polis etiraf elədi ki, siz onu çağırmışsınız qanunsuz olaraq. Niyə çağırdınız və biz onu artıq mübahisələndirə biləcəyik. Ona görə də bizə məntəqə sədri özü və yaxud da çıxartmağa çalışırsa, biz seçki ilə bağlı istənilən pozuntular baş verirsə, biz MSK-nın qaynar xəttinə bir məlumat da qeyd edim ki, əvvəlki dövrlərə nisbətən bu seçkilərdə MSK-nın qaynar xətti nisbətən yaxşı işləyir və sorğulara, suallara, şikayətlərə cavab verməyə çalışır. Bizim özümüzlə dəfələr başqa həmkarlarla müraciət edirlər, cavab verirlər və araşdırırlar. Müəyyən mənada da müsbət olur cavablar. Demək olar ki, çox az azıq olar, sayda olur. Deməli, bu kənar şəxslər haqqında məlumat verdik. Və bir də burada sizə aktlar müəyyən olunubdur. Deməli, hansı ki pozuntularla bağlı siz yazacaqsınız aktlar. Baxın, bax, 7-8 nüsxə səhv edirəmsə akt var. Aktı özünüz, əgər çatmasa birini buradan kəsib və burada onu kəsmək üçün yerdə müəyyən olunub ki, rahat bunu kəsə bilərsiniz. Səliqəli şəkildə. Birini özünü haradasa kimsə dostlardan, əgər çatmasa ciddi çox pozuntular baş verdisə, çoxaltmaq da mümkündür. Aktda nə yazılır? Akt çox sadə tərtib olunmalıdır, amma o məlumatlar dəqiq orada öz əksini tapmalıdır. Aktı tərtib edən şəxsin adı, soyadı, atasının adı, seçki dairəsinin və məntəqənin nömrəsi, tarixi və dəqiq vaxtı, yəni gün olsa belə zaman da yazılmalıdır. Saatın hansı 13:03 dəqiq yazın ki, sonra araşdıranda vaxtlara uyğun olar araşdırsınlar. Kamera varsa o və yaxud da digər hər hansı bir texniki vasitələr. Zamanı yazırıq və o boş hissəsində hadisəni təsvir edirik. Hadisəni törədən şəxsin kimliyi müəyyən olmalıdır. Vəzifəsi, statusu, bələdiyyə sədri, icra başçısıdır, komissiya üzvüdür və yaxud da digər seçicidirsə o. Çalışmaq lazım ki, maksimum onun vəzifəsi, statusu öyrənilsin. Və adı soyadı. Ondan sonra da o hadisəni təsvir edirsiniz lakonik şəkildə, burada aydın şəkildə ki, sonra bunu şikayət verəndə o oxuyan adamlar aydın olsun ki, siz burada hansı pozuntunu göstərmirsiniz. Bitdi. Özünüz imzalayırsınız, adınız, soyadınız, yenə atanızın adı, imzanızı qoyursunuz və arzu olunandır ki, hüquqi qüvvəsi daha yaxşı olmaq üçün əlavə iki nəfərin də sizin orada olan, deməli, o qeyd elədiyim kimi, münasibət yaranan, o da pozuntu ilə bağlı mübarizə aparan müşahidəçi yoldaşınız, jurnalist varsa o, və yaxud da seçici gəlib ora, o da iradını bildirir, deyir ki, burada pozuntu baş verdi, mən də gördüm, o imzalaya bilər. Və yaxud da əgər heç kim müəyyən olunmadısa, heç kim imzalamaqdan imtina elədi və siz tək qalmışsınız, bir nəfər olsun. Amma çalışmaq lazımdır ki, aktın hüquqi qüvvəsinin yaxşı olması üçün digər şəxslərini imzalamaq lazımdır. Tarix və vaxtı qoyursunuz, sonra kəsirsiniz. Aktı iki formada da doldura bilərsiniz. Ümumiyyətlə, belə olsa daha yaxşı olur. Birini təqdim edirsiniz dairə seçki komissiyasına ki, bu pozuntu baş verirdi, bu aktı xahiş edəm seçkilərin nəticələrinə müəyyən edin, qeyd edin, orada rəy yazın, bu aktları da dikərsiniz protokola. O təbii ki, inandırıcı deyil ki, o aktı qəbul eləsin və ya qəbul eləsə də atacaq onu, amma siz öz hüququnuzu həyata keçirirsiniz, aktı birində eyni nüsxədə, eyni qaydada doldurub ona təqdim edirsiniz. Və hər iki sənəddə baxsız, bax, burada biz deməli, QR yerləşdirmişik və oxunma kod. Bunu yəqin ki, məlumatınız var. Məlumatı olmayanlar üçün bildirim ki, bunun oxunmasına bu nə üçün lazımdır? Bu deməli ona görə lazımdır ki, biz seçki günü çəkdiyimiz foto və videoları siz, yəni, hamımız həm təhlükəsizlik baxımından, həm də göndərdik bura ki, biz gün ərzində bunlarla bağlı tədbirlər görək, qaynaq xəttə məlumat verək, bunu aradan qaldırması üçün hər hansı digər vasitələrə əl atdıq. Ona görə də göndərdiyimiz foto və videonun hansı məntəqələr dairə olduğunda mütləq ora göndərəndə qeyd eləməliyik. Biz çəkdik şəkili eyni qaydada yaxınlaşdırıb fotoaparata. Bax, gördünüz, gəldi WhatsApp-ın birbaşa kodu. İnternet zəifdir burada.
internet zəif olduğuna görə, deməli açılır həmin nömrə, biz onda yoxlayarıq. Açılır həmin nömrə, nömrə açılarkən biz həmin o çəkdiyimiz foto və videonu göndəririk elə həmin nömrəyə. Yəni WhatsApp nömrəsi birbaşa biz əziyyət çəkmirik. Bunu oxuduruq, birbaşa göndəririk həmin foto videonu. Vaxt itirməmək üçün, daha rahat olması üçün bunu biz istifadə edəmək. Hər iki sənədin arxasında eyni qaydada bu oxutma kodu var. Yəni ki, görürsünüz, qəbzlərdə də var. Digər Avropa standartlarına biz çıxırsa, Avropa standartlarına uyğun bütün satış, belə deyək, avadanlıq, hər şeyin arxasında artıq onlardan yerləşdirirlər ki, o onun kimliyi rəsmi bilinsin. Müşahidəçinin ümumiyyətlə seçici ilə öz hüququndan başqa, digər öz hüquq və vəzifələrinə aid olan suallardan başqa digər suallara cavab verməyə hüququ yoxdur. Seçiciyə kömək etmək, seçiciyə buletin verilməsində iştirak etmək, barmağına nəyisə o mürəkkəbi vurmaq, yoxlamaq, seçiciyə o kabinədə səs verməsinə kömək etmək və yaxud da buletini, ay bala gözüm görmür, bir dənə bu oxuyur, latin qrafikasından oxuya bilmirəm, kömək elə, mənim görüm nə yazılıb orada, qətiyyən qadağandır. Seçiciyə yalnız seçici kömək edə bilər. Komissiya üzvü də qadağandır, namizədin, hər kəs. Yalnız seçici kömək edə bilər. Əgər gözü zəifdirsə, gözü görmürsə, fiziki məhdudiyyətdirsə, qələm yaza bilmirsə, yalnız seçici, məntəqədə olan seçici yoldaşı və yaxud da onunla bir yerə gələn seçici yoldaşı onun öz iradəsini ifadə etməyə kömək edə bilər. Sizi ola bilirsin ki, buna müraciət edəcəklər, sizi yönləndirməyə çalışacaqsınız, kömək edin. Qətiyyən olmaz. Əgər elə bir baş versə, qanuni olaraq sizin artıq məntəqədən kənarlaşdırmaq üçün siz onlara əsas verirsiniz. Ona görə siz ancaq müşahidə eləməlisiniz. Heç bir sənəd, digər vasitələrdə iştirakçılıq, seçici ilə dialoqa girmək, ha, qala, sən bilərsən, cavansan, məncə, səncə burada kimə səs verir, mən heç kimi tanımıram, sən yaxşısını bilirsənsə, hökumətdən də xoşum gəlmir, müxalifət olsun. Bax, belə şeylər provokasiya ola bilər, siz də deyərsiniz ki, filan kəs, onda sizin kimisə təşviq etmək adından məntəqədən kənarlaşdırmaq hüquqları var artıq. Siz ona hüquq vermiş olursunuz. Ona görə siz deyin ki, mən müşahidəçiyəm, mən yalnız müşahidə aparıram, zəhmət olmasa digər seçicilərdən soruşum. Mən heç kimi tanımıram. Biz ümumiyyətlə, orada namizədlə bağlı, namizədin məhz seçilməsinlə bağlı mübarizəyə qoşulmamalıyıq. Biz seçkilərin ədalətli keçilməsinə, qanunun tələblərinə uyğun keçilməsini təşviq eləməliyik. Onun üçün orada olmalıyıq ki, bu prosedur gələcəkdə Azərbaycanda otursun, bugün bizi, sabah başqasıdır, artıq ədalətli seçki olsun və seçicinin iradəsini əsasən formalaşsın parlament, prezident, bələdiyyə və digər referendum. Ona görə də biz çalışmalı ki, qanuna uyğun keçsin. Heç bir qanun pozuntusuna iştirak eləməməliyik. Hətta bizim xeyrimizə olsa belə. Və seçki günü gedir qeyd elədiyimiz qaydada biz artıq lazımı qaydada müşahidələrimizi aparırıq. Sizə digər bir məsələ də tövsiyə olunacaq ki, görürük, siz aktiv adamsınız, yaxşı müşahidə edirsiniz. Gedin evdə də bir səs verməyə qutusundan müraciət edənlər var, gedin onun da müşahidəsini aparın, o da lazımdır. Qətiyyən iştirak eləmişsiniz, çünki 10, 15, 5, nə bilim, sayılıb ki, orada müəyyən edəcəyik. Adamın, siz gedib orada səs verməyə iştirakını təmin eləmək zamanında, onlar artıq qutuda sihirli çubuqlarından, sərdəki buletindən sayını artırmış olacaqlar. Bu variantlar həmişə seçkilərdə olur və yalnız aktiv müşahidəçilər təşviq olunur həmin prosedura. Dediyim kimi, ya başını qatırlar, ya məntəqədə kənarda qanuni yolla sizi kənarlaşdırırlar ki, gedib orada yarım saat, 40 dəqiqə vaxtınızı itirəsiniz. Və bu məsələlərdə iştirakçılıq tövsiyə olunmur. Digər bir məsələ, tövsiyə olunmayan məsələ, gün orta gəldi, nahar zamanıdır. Gəlirlər ki, bəs müşahidəçilər üçün bizə də burada bufetdə yaxşı yemək içmək hazırlanıbdır. Gəlin siz də yorulmuşsunuz, çay için, yemək yiyin, növbə-növbə yeməklər tökürlər. Mən tövsiyə edirəm ki, bu ümumiyyətlə qanunvericilikdə heç bir şey bundan qadağa və yaxud da bir şey yoxdur. Amma tövsiyə edirəm ki, siz onlarla verdikləri ümumiyyətlə yeməkdə demirəm ki, nəyisə ola bilər. Amma arzu olan deyil, siz gedib orada nahar eləsəz, həm orada məntəqədən kənarlaşmış olursunuz nahar eləyən müddətə qədər, həmçinin də
Onu sizin əleyhinə sizə istifadə edəcəklər ki, axırdakı biz çörək kəsmişdik, müsəlmansılıq, Azərbaycanlıyıq, buradan bir doğma, mən ətimi sənə verdim, gəlirsən, buradan mənim fotomu çəkirsən, yayırsan, mən neynirsən. Bu hallara olmaması üçün, artıq özünüz rahat olması üçün, axşamdan özünüzün kiçik kuteri falan belə götürürsünüz, su ehtiyatınız. Elə oturduğunuz yerdə də yüngül qidalanırsınız, bir günlükdə meyvə ilə zaddan belə yola verərsiniz. O prosesdə iştirak eləsəz siz. Yəni dediyim kimi, axşam səslərin salınması əsas mərhələdə o sizin üçün arzu olunmaz hala çevriləcək. Deməli, biz ayıq say müşahidəmizi aparırıq, qanuna uyğun olaraq mane olmuruq və pozuntular rolunda məlumatımızı veririk, aktlaşdırırıq. Gün ərzində prosedur gedir və saat 19:00-da, yəni 7 tamamda artıq məntəqədə səs vermə bitmiş hesab olunur. Məntəqə bağlanır. Tövsiyə olunur ki, məntəqə bağlanmağa, yəni 7-yə 10-15 dəqiqə qalmışa qədər siz çöllə təmaslarınızı itirəsiniz. Çalışmaq lazım ki, çölə çox çıxmayasınız. Əgər təbii ehtiyaclar və yaxud da xüsusi hava halınız dəyişir, havasızlıq nə isə olur, hava almaq istəyirsiniz, siqaret çəkmək alışqanlığınız var, çəkməlisiniz. Onda tövsiyə olunur ki, kimsə sizi əvəz edəcək, sizi orada 5 dəqiqə, 10 dəqiqə əvəz edəcək insanlar cəlb olunsun. Ya kənardan və yaxud da orada kimləsə həmin sizi kimi qanuna uyğun olaraq müşahidə aparan adamlarla bölüşürsünüz vaxtınızı, rahat şəkildə bölə bilərsiniz. Amma 19:00-a qədər onu yekunlaşdırmaq lazımdır. 5-10 dəqiqə qalmış çıxsanız, çöldə başınıza kimsə sözə qatdı və qapı bağlanan andan içəri heç kimin daxil olmasına ixtiyarı yoxdur. İcra başçısı, lap prezident gəlsə belə, məntəqə sədri, məntəqə qapısı yalnız bağlı olmalıdır. Çünki prosedur başlamalıdır səslərin sayılması. Bir şey qeyd edeyim ki, ümumiyyətlə bu seçkilərdə olur. Deməli, məntəqə bağlanılır. Deyirlər ki, yorulmuşuq. Biz oturaq biraz şam yeməyi yeyək, çay içək, nə bilim, neyniyək, siz də yorulmuşuz, gəlin belə. Qətiyyən olmaz. Bütün nahar, şam, digər ehtiyaclar fasiləli şəkildə getməlidir komissiya üzvləri tərəfindən. Qətiyyən seçki proseduru dayandırıla bilməz. Seçki prosesi fasiləsiz aparılmalıdır. Bağlanan kimi artıq içəridə kimlər olmalıdır? Komissiya üzvləri, müşahidəçilər, namizədin nümayəndəsi, sədaqət nümayəndəsi, vəkil edilmiş şəxsi və namizədin özü bir məntəqədə qala bilər və içəridə axşam vaxtı gələn 3-5 neçə nəfərsə seçici qalıbsa, bağlanan anda bağlanır. Onlar da səs verməsini həyata keçirir, qapı açılır, onlar çıxır məntəqədən və sonra qapı bağlanır. Yəni 7-də qapı içəridə olarkən bağlanır, amma olan seçiciləri çıxartmaq qadağandır. Onların səs verməsinə şərait yaratmaq lazımdır. Və qapı bağlanan andan sonra çöldə 150 nəfər seçici gözləsə belə, onların məntəqəyə daxil olmasına ixtiyarı yoxdur. Qapı bağlandı. Üzr istəyirəm. Boğazım quruyur. Qapı bağlandı. Seçicilər səs verdi. Çıxartdıq çölə. İçəridə yəni həmin qeyd elədiyim insanlardır. Kənar şəxs ola bilməz. Səs sayma prosesi harda keçirilir? Götürük qutuları, gedirik müdirin otağına. Xeyr, belə olmaz. Ötən seçkilərdə mən gördüm ki, bələdiyyə seçkilərində aparlar əksəriyyət məktəb direktorlardır. Deyirlər ki, ora etibarı yerdir. Qanun deyir ki, səs vermə proseduru harda keçirilibsə, komissiya harda təşkil olunubsa, səs saymada orada olmalıdır mütləq. Ona görə stollar birləşdirilir, qutuların rahat açılması üçün şərait yaradılır. Və biz yenə başlayırıq, bizim diqqətli olma prosesinin ən sonuncu mərhələsi, maksimum gözlərimizi dörd açırıq ki, bir anın, bir zamanın anında biz o baş verə biləcək sehirli prosesin qarşısını almalıyıq. Deməli, bunlar necə olur? Artıq səs sayma proseduru başlayanda birinci artıq qalan buletinlər sayılır. Sonra
kəsilir, onu ləğv etmə yeri var aşağı hissəsində. Ləğv edilir, qoyur paketə, möhürlənir, sayı yazılır protokola, qaralama, öncə qaralama pletin protokol doldurulur. Deməli, orada yazılır. Sonra əlavə seçici siyasında olan seçicilərin sayı, qeydiyyatdan çıxma vəsiqəsi alan seçicilərin sayı, bunlar, yəni o hansı ki qutulardan əlavə o rəqəmlər ora yazılır. Biz də onların hamısını qeyd edirik özümüzdə. Ondan sonra başlanır açılır qutular. Öncə açılır daşınar seçici qutusu, hansı ki evlərə gedirik kiçik qutu. Bax o gəlir, möhürü biz yoxlayırıq. Səhərki möhürlə eynidirmi? Eynidirsə problem yoxdur. Kəsilir, qutu açılır. Neçə buletin varsa 10-15. Biz də sayırıq ki, səhər nə qədər müraciət edən elan eləmişdi. Tutaq ki, 18 nəfər elan edir. Gün ərzində də 2 nəfər arta bilər də. 100 nəfər arta bilməz ki, bütün günü gedib orada səs versin. Və biz görürük ki, biz 18 nəfər, 200 nəfər də ola bilər, 21 nəfər də belə. Bu deyir ki, 57 nəfər. Və yaxud da buletin oradan çıxır. Biz müəyyən edirik ki, artıq burada nəyəsə pozuntu var və iradımızı bildiririk, şəkil foto çəkirik, aktlaşdırırıq. Yenə qaynaq xəttə məlumat verir. Bunlar buletin necə sayılır? Deməli, hər bir buletin götürülməlidir. Namizədin adı ucadan oxunmalıdır. Hər kəsə göstərilməlidir. Və müşahidəçi daha əvvəlki oturduğu uzaq məsafədə otur. Sən biz burada sayırıq, olmaz. Biz müşahidəçi olaraq həm də hüququmuz var ki, o səs saymə prosesində yaxından müşahidə edir. Təbii ki, onlara mane olmadan. Onlar stol durublar, arxasında durublar, biz də onların arxasında, onlara səs saymasına mane olmadan həmin o göstərdiklərini oxumalıyıq və kimə səs verdiyi ilə bağlı öz gözümüzdən gözləməliyik. Bəzən burada olur ki, uzadan oxuyur ki, Xəlilzadə Ləman, qoy qırağa, siz görmürsünüz onu və yaxud da görmə tez aparır sürətdə. Ona görə çalışmaq lazımdır ki, o elə oxuyanda hətta başqasına səs verir, ucadan başqasının adını çəkir. Siz onu müəyyən edirsiniz ki, görə həqiqətən də bu ad onun qarşısında işarədir, yoxsa bu belə hansısa bir pozuntulara yol verməyə çalışır. Qutuda adlar çıxdı, artıq biz onları da nəzarət elədik. Kiçik qutu olduğuna görə tez qutarır, az olur buletin. Burada elə qeyd elədiyim yalnız pozuntular olur. Əsas sehir məsələsi gəlir böyük qutuda. Deməli, bunları saydılar. Sayan anda rəqəmlər qeyd olunur həmin protokola, yekun qutaran kimi o protokola rəqəm qeyd olunur. Sonra gəlir yenə böyük qutu, o böyük qutu 1 və 2-si də ola bilər, ola bilsin say çoxdur, 2 qutu dolu, çox doldurublar onu. Deməli, kəsilir həmin o plom rəqəmi, biz onları yenə baxırıq, şəkilini çəkmişiksə, şəkilimizdən tutuşdururuq, rəqəmi yazmışlar, rəqəmlə tutuşdururuq ki, görək həmin rəqəmlərdimi səhər bağlanan. Açılır qutu və proses həmin anda baş verə bilər 1-2 saniyənin ərzində. Qutu aşırılan zaman qutu sürətli boşaldılar, buletinlər yerə dağılar. Demək ki, bu bir nömrəli pozuntunun artıq başlanğıcıdır, başlanğıc üçün əsasdır. Buletinlər yerə dağılan anda əvvəlcədən müəyyənləşdirilmiş, hansı ki gün ərzində onu həyata keçirə bilmirlər, əvvəlcədən 15-20-10 buletinləri özlərində işarələnmiş buletini pencəyinin cibində və yaxud da hansı bir yerində yerləşdirə bilər. Bir anın içində o dağılan vaxtı kimsə əyilir, o buletinləri götürəndə bunu da onların içində qatır. 20, 30, 50, 70, deməli bunu təmin edir. Hə, götürürlər, normal, siz də təcrübəsiz adamsınız, baxış ki, normaldır, qutu tökəndə dağıldı buletin. Hə, götürdülər, bunu da qoydular ora və sonra da baxış ki, normaldır, başqası çıxdı buradan. Yəni, hər şeydə demokratik keçdi, amma onu bilmək lazımdır ki, qutu boşaldıldı, buletinlər yerə dağıldısa, deməli, biz o dağılmış buletinlərə ciddi şəkildə nəzarət eləməli ki, onun arasına o saxta buletinləri qatmasınlar. Və yaxud da, qutu boşaldıldı, heç yerə dağılmadı. Stolun üzərinə, stolun siyirmələri bəs nə üçün orada durdu? Bunların məqsədli şəkildə onları yerləşdirirlər və oradan da çıxardıb həmin buletinlərin içərisinə stolu, belə deyək də, mühasirəyə alıblar, siz o aşağı sistəni yaxşı görə bilmirsiniz. Biraz deyilə, ay qızım, o yüzden çəkil, ay bala, belə çıxdı, onun arasına girdi və həmin anda siz heç nə görmürsünüz, görməyən andan sonra da hər şey bitmiş hesab olunur. Və yaxud da, bunların heç birini eləyə bilmirlər, sizin diqqətinizi
artıq çəkmək üçün hansısa başqa vasitələrdən istifadə olmalıdır. Gördünüz, kimsə ürəyi getdi, kimsə alıb istəkdi, hamısı üzvəndə. Şəkər qalxdı, nə bilim ki, bizdə insanıq da o dəqiqə reaksiya verməli yaxı. Ki, ay xala, sənə nə oldu, ay anam, bacım, xanım, əmi, dayı. Bunlar hamısı bu vaziyyətlər və əvvəlki seçkilərə təcrübəsinə istinad edib deyir ki, bu hamısı sizin diqqətinizi yayınmağa hesablanıb ki, onlar o pozuntuları rahat şəkildə həyata, çünki siz gün ərzində onları diqqətlə nəzarətdə saxlamışsınız, onlar artıq heç cür imkan tapa bilmirlər onları həyata keçirməyə. Onların heç birində eləyə bilmədilər, variant nəyə qalır, o görürlər ki, yox, bunu da eləyə bilməyəcəyik, ürək gedən də tapa bilmirik, neyini? Daha çox rayon yerində, kənd yerində bu olur, bir dəqiqəncində işıq sönür, işıq sönən kimi bütün qanunda onlara üzərindən öhdəlik qoyur ki, məntəqələrdə bütün texniki imkanlar yüksək səviyyədə təhsil olmalıdır. Bəli, bizdə də elədir, hər yerdə generator var, amma ümumi işıq söndü, elektrik, generator bir dəqiqədən sonra yanamalıdır. Bu yüksək səviyyədə deyil ki, o bir saniyə işıq sürətindən də daha tez sönən kimi ona yandırsın. Və biz onlara imkan yaradır ki, həmin işıq sönən vaxtı, deməli, o bülletinləri ya o sayılan zaman ora əlavə eləsinlər və yaxud da axşama bir doğru indi hava qaranlıq dövrüdür, qutuya həmin bülletini də işıq sönən anda ata bilərlər. Biz bu boşaltdılar, ola bilsin ki, əvvəlcədən atıblar, heç o yerə tökülmədi, orası ilə baxdıq ki, çiyirmədən də heç nə nəzarət elədi, çıxmadı. Tam demokratikdir, nə yaxşı. Görür ki, bulletinlər 10 dənə, 15 dənə bir-birinin içisinə girmiş şəkildə qəşək, elə giriblər bir-birinin içisinə ki, səliqəli qatlanılıb və 10-10 belə bulletinlər çıxır. Biz nə eləməli, şübhələnməliyik. Artıq bulletin heç cürə bir-birinin içinə o qutuya tökərkən, atarkən. Gəlib 10-15 bulletin bir-birinin içinə 3 qat, 4 qat qatlanmış şəkildə girə bilməz. Yəni, bunu heç Hopperbit deyə bilmir, yəni sehirbaz. Amma bizdə bu mümkündür. Bu bülleteni biz götürürük, şübhələnmişik artıq o bülletinlər 10-15 bülletin 3-4 qatlanıb, artıq çıxırıq ki, bir-bir çıxan bülletinlərdə görürük, yəni normal tullanmış bülletində görürük orada və görürük ki, burada topo bülletinlər də var axı. Bu topo bülletin necə ola bilər burada? Və biz tələb edirik ki, həmin topo bülletin açılsın, hansı namizədə işarələndiyi müəyyən olunsun. Biz onun foto və videosunu çəkirik ki, zəhmət olmaz, açın onu. Ki, o bulletində görək ki, hansı namizədin əvəz yerinə işarələnir. Təbii ki, topo bulletin müstəqil namizədin adına işarələnəsi deyil. Hansı ki, müəyyən olunub ki, qutudan o çıxmalıdır, onun yerinə işarələnir, bullet atılır, deməli, qutuya. Biz görürük artıq, əlimizdə əsas var, həm topadır və həm də müəyyən olunmuş namizədin adına atılmış bulletindir. Bildirik ona, qaynar xəttə məlumat veririk, foto videosunu çəkirik, atlaşdırırıq. Artıq, ümumiyyətlə, qutudan bir bulletin belə saxta olduğu müəyyən olursa, o seçim məntəqələrin nəticələri ləğv olunmalıdır və etibar seçim olunmalıdır. Onun fərqi yoxdur, 10 bulletin saxtadır, 50 bulletin saxtadır və yaxud da 1 bulletin saxtadır. Heç bir fərqi yoxdur. Çünki iki namizət yarışır, təsəvvür edir. İkimiz də 200 səs yığdıq axırda. Təsəvvürün bir saxta bulletin mənim qələbəmi məhdudlaşdırdı. Siz yığacaqsınız 199, amma bir saxta bulletin biz nətər müəyyən edək ki, sizin adınıza tullanmayıbdır. Gəldi, təzən seçki bir də keçirməlidir mənim hüququm. Yəni, bir bulletin belə seçkinin nəticələrini ləğv olunması üçün əsas. Bəzən bunu nəyə görə deyirəm? Bildirirlər ki, abi, bir ilə nə olacaq? Bu, topa bulletin olmayıbdır, belə elə. Amma bir bulletin, bir pozuntu belə nəticələrini ləğv edə bilər. Deməli, prosedur. Fərz edək ki, hər şey qanuna uyğun keçirilir, heç bir topo atmadılar saxta bulletin, qutudan topo bulletin çıxmadı, nə bilim, işıq sönmədi, hər şey qanuna uyğun keçirildi, əla. Və bəzi bulletinlər olur, onları qeyd edim ki, deməli, burada seçici öz iradəsini qanuna uyğun yox, özünün istədiyi formada ifadə edir. Tox ki, Süleymanlı Bəşir adı var orada, onun üstünə xətt çəkir, başqalarını boş qoyur. Və yaxud da onun qabağına kres qoymayıbdır, ürək şəkil çəkir. Ni görəsə o qədər şeylər. Və yaxud da hamını xətləyir, bunu çəkir. Və yaxud da nəmin like işarəsi qoyub. Ümumiyyətlə də özünü digər formada ifadə edir. Yəni, qanunvericə göstərir ki, o dörd buzağın içərisinə işarə qoymalıdır. Ya belə quş işarəsi və yaxud da kres işarəsi.
Amma bu başqa cür ifadə edib özünü. Və yaxud da söz yazır ora. Deyir ki, mən ora görür realı, deyir ki, mən reala səs verirəm, real namizədim. Amma bilmir də, yaxşı adamdır, bilmir o. Belə olduğu zaman bu bulletinlər atılmamalıdır. Bu bulletin komissiyanın üzvləri çıxardır bunu səs verməyə ki, və təbii ki, biz də görürük axını. Bu hamının üstündən xətt çəkib məni saxlayıb və yaxud da mənim qabağıma ürək şəkili qoyub, birinə başqasına layiq qoyub və yaxud da nəsə də bu özünü başqa cür ifadə edir. Onlar onu səs verməyə çıxartmalıdır və bildirməlidir ki, biz görürük ki, bu gerçək olaraq özünü başqa cür ifadə edib, amma göstərir də ki, kimə səs verib, hamının üstündə xətt çəkib bunu saxlayıb və yaxud da bunun qabağına nəsə başqa müsbət göstərən işarə qoyub. Təbii ki, söyüş falan belə yazanlar olacaqdır, ümumi hamıya etiraz edilənlər, belə bulletinlər çıxır bəzi. Bunu müəyyən eləmək lazımdır, bu da komissiya üzvlərinin səlahiyyətindədir. Əgər onun iradəsini müəyyən eləmək mümkündürsə, dediyimiz kimi asandırsa, təbii ki, o artıq normal bulletin hesab olunur, qoyur sayına. Yox, onun iradəsini ifadə etmək mümkün deyilsə, tutaq ki, götürüb bir dənə söyüş yazıbdır. Biz onu nə bilək ki, bu söyüş kimin üçün yazılır, necə, nə deməkdir? Bu artıq etibarsız bulletin hesab olunur və ləğv olunur. Yekun protokolda da etibarsız bulletin nə qədərdirsə sayı. Onun sayı yazılmalıdır. Və yaxud da boş bulletindir, çıxıbdır. Heç nə qoymur, heç bir işarə yoxdur. Bu olduğu halda da biz yenə də onlar etibarsız bulletin kimi müəyyən olmalıdır. Sayılı bulletin artıq protokollaşdırılır. Biz bu rəqəmləri götürürük özümüzdə. Protokollaşdırılır. Rəqəmləri götürürük, protokolda da o rəqəmlər, bir dənə qaralama protokol yazılır. Ondan sonra karbonlaşdırılmış protokol deyirlər, deməli, bu protokol doldurulur. Bu karbonlaşmış protokol bir-birinə, deməli, bir nüsxədə qeyd olunur, digər alt keçir ki, bu ötürücü funksiyasına malikdir. Bu protokol doldurulur, ondan sonra hər müşahidəsiyə, istənin təbii ki, istəyən müşahidəsiyə, maraqlı tərəfə, namizədə, namizədin nümayəndəsinə, protokolun bir nüsxəsi verilməlidir. Bu qanunun tələbidir. Və protokolda özləri yazmalıdır, doldurmalıdır, sizə təqdim eləməlidir. Protokol tam doldurulmalıdır. Yalnız möhür imza vurub, ötən seçkilərdə bizə xeyli eləm bulletin protokollar gətirilmişdir. Heç birisində rəqəm, heç nə namizədin adı yoxdur. Sadəcə möhürləyiblər imzalayıb verib ki, özünü doldurur və yaxud da götürə aparır. Sadəcə olsun ki, mən protokol verdim. Müşahidəsi də bilmir, elə götürür protokolu, aparır namizədə verir ki, mən gətmişəm protokol. Bunların heç bir hüquqi statusu, hüquqi qüvvəsi yoxdur. Protokol tam orijinalda necədirsə, elə bizə də yazılmalıdır, möhürlənməlidir, imzalanmalıdır. Biz onun nüsxəsini götürməliyik. Və bizim başqa hüququmuz yenə var. Qutardı, seçki, sayıldı, protokol götürdük. Biz nəyə bilərik? Biz həmin məntəqəni müşahidə edə bilərik ki, o məntəqənin nəticələrini aparır seçki dairəsinə təqdim etməyə. Deməli, o seçki sənədlərini yığırlar xüsusi çantalara, onları da bağlanan çantalara. Sənədlərlə birlikdə, protokolla birlikdə aparmalılar seçki dairəsinə. Həm elektron bazaya yerləşdirirlər, həm də təqdim edirlər orada o oxunur məntəqələrin nəticələri. Bizim hüququmuz var ki, onları müşahidə edək. Təbii ki, o bizə imtina edə bilər öz maşını aparmaq. Heç biz onun maşında da getməyə ehtiyac yoxdur. Özümüz ya uzaqsa, öz maşınımız, taksi falan bizi namizəd müəyyən elədiyi necə maşınlar varsa onunla və yaxud da piyada yaxındırsa onu müşahidə edə bilərik. Yəni, hüququmuz var istəsək, gedib orada dairədə də əlimizdə olan protokolun onun dairədə səsləndirdiyi rəqəmlərinə doğruluğunu yoxlaya bilərik. Yoxladıq, artıq gördük orada doğrudur, dürüstlükdür, hər şey əladır, super. Yenə protokolumuzu götürürük, artıq biz azadıq. Gedib istirahətimizi eləyə bilərik. Bizim fəaliyyətimiz başa çatır, amma getməmək də istəyə bilərsiniz. Onun sizin üçün namizəd müəyyənləşdirəcək ki, protokolu götürün, gedin istirahət edin, dairədə biz özümüz işləyəcəyik. Artıq protokolu da götürmüşük, gedirik evimizə istirahətimizi eləyirik. Bizim artıq fəaliyyətimiz, müşahidə fəaliyyətimiz bitir.